Salam hörmətli izləyicilər, sabahınız xeyir olsun. Bugün həftənin 4-cü günü, 24-ü fevral 2022-ci il. Beyləqan Qoyunquzu bazarından hər birinizi xoş gördük. Kanalımıza abunə olun, videolarımızı bəyənməyi unutmayın. Xahişim odur ki, əziz izləyicilər, videolara sona qədər baxın. Buyurun, baxın, qardaşım, bax, belə quzuları var. Qardaş, sabahın xeyir olsun. Allah bazarı versin. Neçədir bu quzuların qiymətləri? 150 manat. 150 manat. Erkəkli dişildi qardaş. Ha, qarışıq. Allah bazarı versin qardaş. Qoyan çəkirik. Bu keçi neçədir? Keçi 100 manat. 100 manat. Allah bazarı versin qardaş. Qardaş bu qoy. Kardeş sabahın xeyir olsun. Allah bazarı versin. Neçədir bu quzuların qiymətləri? 18. 180 manatdan. Bəli. Erkəkli dişlidir. Bəli. Nə qədərlər olar qardaş? Mən arzu 14 kilo. 14 kilo. Allah bazarı versin qardaş. Maşındakılar eynidir yoxsa fərqlidir? Yox, fərqlidir. Onlar neçə? Onlar alınır. Alınır. Allah xeyirci versin. Neçə dənə aldı bilmək olar? 145'ti. Erkekli dişli ha. Allah bazarı versin kardeşim. Ben de çekeyim. Bunlar ne sedandı kardeş? Bunlar 190. 190 ha. Erkekli dişildi kardeş. Kardeş sabahın xeyir olsun. Allah bazarı versin. Neçədir bu əmlilərin qiymətləri? Əmlilərin 220 manatdan. 220 manatdan. Erkəkli dişlidir. Nə qədər ətləri olar? 17-18. 17-18. Allah bazarı versin, əmi. Kardeş sabahın xeyir olsun. Allah bazarı versin. Neçədir bu quzuların qiymətləri? Çox sağ ol. Neçə? 150 ilə. 150 ilə. Erkəkli dişlidir qardaş. Nə qədər ətlər olar? Mənim hər quyu var. Alın 50 bin. Kardeş sabahın xeyir olsun. Allah pazarı versin. Sağ ol. Bu tohumların qiymətləri neçədəndir? Bunlar 220 manat. 220 manat. Erkəkli dişlidir qardaş. Nə qədər ətlər olar? Bunların üstəsi 19 kilo. 19 kilo. Allah pazarı versin. Sağ ol. Qapında da var yoxsa bu deyil? Yox yox bu deyil. Allah pazarı versin. Heyvan getmir kardeş, fəylə zülüm çəkin. Getdi. Salam deyirəm bütün kəbirlərə. Allah pazarınızı versin. Bak o da Seyirman da onu çek. Seyirman yaşıyor. Yendiriyor. Gel gel maşına falan. Mən də bilirəm, qiymətə gedən kimi. Qiymətlər neçədən qədər? Qiymətlər. Harda sənə yat tərəfdə? Qiymətləri 220-də. 220. Erkəkli dişlidir. Maşın motoru 2 kişi 900. Nə qədər ətlər olar qardaş? 17 kilo. Allah bazarı versin.
Həm sabahın xeyir olsun. Allah pazarı versin. Sabah. Bu balalı qoyunların qiymətləri neçədəndir qardaş? 280. 280. Neçəndir qarnadır? 1-dən 4-ə qədər. 1-dən 4-ə qədər. Balalı elçəli tikilir. Allah pazarınızı versin qardaş. Bu əmli quzular kimindir? Bu neçə? $200. Həm sabahın xeyir olsun. Allah bazarı versin. Neçədir balalı qoyunlar? 300 manata deyirik, yanı balı, alan yox. Bazar yox. Bazar zəhərçilikdə. Neçənci bal yadı bunlar? Bunlar hamısı 1, 2, 3 deyilədir. Allah pazarınızı versin. Qardaş, qiymətləri neçədəndir? Əmi, qiymətləri neçədəndir? 230-dan. 230-dan. Yekəli kişilidir. Nə qədər ətlər olar, əmi? Ətim bilməsin. Ay gəl, kisir alasın. 230. Yəqin 17-18 kilo olar. Həm sabahın xeyir olsun. Sabahın xeyir. Allah pazarı versin. Sağ ol, sağ ol. Neçəyədir bu əmli quzular qiymətləri? Bu quzular 210 manat. 210. Erkəkli kişili dəmi? Bəli. Sizə təntə qalanandı üçün. Həmi nə qədər ətlər olar? Onların 17-18 kilo. 17-18. Allah pazarı versin. Sağ ol, sağ ol. Ver mən şeylə sənə. Qardaş, sabahın xeyir olsun. Allah pazarı versin. Neçəyədir quzuların qiymətləri? Qiymətlər neçəyədir qardaş? Quzuların qiyməti 230 manatdan. 230 manatdan. Erkəkli kişilidir. Hə. Nə qədər ətləri olar? 16 kilo. Allah pazarı versin. Neçəyədir qardaş? Get denən qiymət. Uşağı da çək. 220 ilə. Nə qədər ətlər olar? 16-17 kilo. Allah pazarı versin qardaş. Qardaş, sabahın xeyir olsun. Allah pazarı versin. Neçədir bu toğulların qiymətləri? Neçə? 200 manatdan. Geçen hafta orada çekti. Ben burada sattım. Abi ne kadar ettar olan? 100 saat döner ye. Ya mutfaktan gidip yok döner. 18-17 kilo. Bas bunlar ne içeri? Ne içeri kadar? 220'ye 210'a her kıymet ama. 220'ye 210'a. Qardaş, sabahın xeyir olsun, nuş olsun. Neçəyədir balalı qoyunlar? Burada 430-a da var, 400-a da var, 330-a da var. Yani razı. 200 balalı var, 200 balalı var. 200 balalı var. Neçəyədir 200 balalı? 450. Neçənci qarına qoyunlardı bunlar? İkinci də var, bir də var, üç də var.
Kardeş zahmet olmasa bizim izleyiciler bir tane alaka numarası verdi. Adım Elbisal diyor. Elbisal? Elbisal, Nesirli. Elbisal, Nesirli. 050. Bəli. 899. Bəli. 96-35. Ha kardeş, bunu bana sağlayın. Sabahın xeyir olsun kardeş, Allah pazarı versin. Neçədir bu quzuların qiymətləri? 170 lira. Erkəli, çili. Hə, bəli. Ətlər nə qədər olar? Ət 15, 12, 13, 14. Allah pazarı versin. Kardeş bunların qiymətləri neçədəndir? Qiymətləri. Neçə? 180. 180-da. Ətdikdi yoxsa boğazlı? Boğaz. Neçəndi qarına boğazlılar? İkinci. Neçə? Dördüncü qar. Allah pazarı versin kardeş. Sabahın xeyir olsun əmin. Allah pazarı versin. Bu balalı qoyunlar neçədir? 350 manat. Erkək neçədir? Erkək də 350 manat. Erkək də 350 manat. Bu balalı qoyunlar neçəndi qarnadır? İkinci qarın. İkinci qarın. Qiymət 250-yə 260 var. 8 balalı var ki, 300 manat. 250-yə 260-a dediyin neçənci balıyadır? 4-cü balasıdır. 4-cü balası. Allah pazarı versin. Sağ ol. Kardeş sabahın xeyir olsun. Sabahın xeyir. Allah pazarı versin. Sağ ol. Neçəyədir bu qoyunların qiymətləri? Qorxu zadlı birinci qarına şişəkdir, xan şişəklərdir. Belə 260-dan deyirəm. Qorxu zadlı? Bəli, bəli. Qardaş, bir dənə ələqə nömrəsi də qeyd elə. 051, bəli. 512, bəli. 04, 85. Hamısı birinci qarına? Bəli, bəli. Neçə aylıq bu qarına? Nəsi üçüncü qarın. Ne aylıq boğazlı? 3 aylığı da var, 2 aylığı da var, ay yarımlığı da var. Allah pazarı versin. Çok sağ ol. Kardeş sabahınız xeyir olsun. Allah pazarınızı versin. Ne sayıdı bu qoyunların qiymətləri? 210-220. Boğaz. Ne aylıq boğazlı bunlar? Əlaqə nömrəsi qeyd edirsiniz? 051 556 1165. Allah pazarınızı versin. Əlaqə nömrəsi qeyd edirsiniz? Əlaqə nömrəsi Kardeş sabahın xeyir olsun. Allah pazarı versin. Neçəyədir bu toğluların qiymətləri? 220 ilə hamısı qızıl yerin toğlular. 220 ilə hamısı qızıl yerin toğlular. Neçə aylıq boğazlılar bunlar? Neçə aylıq boğazlılar? Ha, deyəm mən bax. Bu qalbın baxın, qızıl yerin toğlular. Allah pazarı versin kardeş. Bir tane əlaqə nömrəsi də qeyd elə. Əlaqə nömrəsi qeyd eləyirsə. Allah pazarı versin. Çək gəl yanım. O qatanlar çıxır. Qiymətləri 220 ilə boğaz. Balalının qiymətləri neçədir? Mən çəkmə.
Kardeş sabahın xeyir olsun. Sabahın Allah xeyir pazarı versin. Çok sağ olun. Neçəyədir bu qoyunların qiymətləri? 2.90'ın deyirəm. 2.90'dan. Hamısı boğazı da. Bəli, boğazı birinci, ikinci qarın heyvanlar. Birinci, ikinci qarın. Bəli, bəli. Kardeş bunların cinsi nədir belə? Hamısı Qatarlar soğudur, qaldılar soğudur. O heyvanlar bəndir. Alan olsa güzel sərir, özə sərir. Bir dənə ləqə nömrəsi də qeyd elədi. 050. Bəli. 324. Bəli. 3536. 3536. Bəli. Allah pazarı versin. Ama sen YouTube'da düştün he. Nasıl olamıyor? Kardeş sabahın hayır olsun. Allah pazarı versin. Neçiye de balalı koyunlar? Birinci kardeş şeyler. Birinci kardeş şeyler. Belalı, belalı. 280. 280. Kapınızda da var. Ne kadar lazım olsa problem. Əlaqə nömrəsi qeyd edirsə. De yaz. 51. 051. 504. 504. 04. 04 normal. Kim qoyundan xoşu gəlsə, qardaşın əlaqə saxlaya bilər. Ekizde 220 maaş verirler. Tam pazara ne gelir? Pazar. Erişen abi huzurdadır. Özel rahmetli Davut'un koyuncusu. Kıymetler ne istiyordu? Kıymetler 150'de tutmuşuz Seçta'daki balalı. Su kıymetli. Ekiz balalı 270 maaş. Yani yalan danışsan. Asakal. Kardeş sabahın xeyir olsun. Sabah Allah xeyir. Pazarı versin. Sağ ol kardeş. Neçəyədir bu balalı qoyunlar? Balalı qoyunlar 280 manatdır. 280 manatdır. Bəli, qaxta da 150-sə qaxta da. Neçəncı balıyadır bunlar? 1 2 3. 1 2 3. Göz qabanda gəl bax. Sizdən var sizdə. Alan olsa dəyişmək. Çox alan olsun. Bir dənə əlaqə nömrəsi də qeyd elə. Bəli. 493, bəli. 3363. Kardeş sabahın xeyir olsun. Allah pazarı versin. Sağ ol, hoş geldin. Neçədir bu quzuların qiymətləri? Quzuların hər qiymətə var. Məsələn, çom götürsə razılaşarıq. Var 250-yə var, 220-yə var, 230-a var. Bir yerdən çom neçə verərsən? Bir yerdən çom 200-dən verər. 200-dən. Erkəkli çili dedi. 3 dənə çisi var. Qalanı hamısı erkək. Nə qədər ətləri olar? Ətlər başlayır, bax, 15-16 kilodan 25 kiloya qədər, 24 kiloya qədər. Əlaqə nömrəsi verirsiniz? Bəli. De yaz. 051. Bəli. 594. Bəli. 0434. Allah pazarı versin. Qapınızda da var, yoxsa bu deyilə? Var, var. Var, qapıda var. 100 dənə heyvan. 100 dənə heyvan. Bu. Kardeş kıymetler neçədəndi? 140. Şey, 140. Çay mənim quzu bu internetdə. Kardeş sabahın xeyir olsun. Allah pazarınızı versin. Sağ ol, sağ ol. Neçədir bu quzuların qiymətləri? 130 lira. 130 lira. Erkək dişi. Erkək, erkək. Həm bunlar neçədir? Ol, sən içirdirsən balam qoyunca. 145. Allah pazarınızı versin. Sağ ol, sağ ol kardeş, sağ ol.
Kardeş sabahın xeyir olsun. Allah pazarı versin. Sabahın xeyir, sağ ol. Neçəyədir bu quzuların qiymətləri? Kardeş, tutuqlar komentarsın. Tanısın ne istəyəm ya? Quzuların qiymətləri neçəyədir? Bunların var. Neçə oldu kardeş qiymətləri? 110 lira. 110 lira. Erkəkli çilidir. Ha, ha. Erkəkli çilidir. Allah pazarı versin kardeş. Yüzden vermemişim. Kardeş sabahın xeyir olsun. Allah pazarı versin. Neçədir bunların qiymətləri həmin? Bunları 135 ilə deyirəm, 125 verən də yox. 135 ilə deyirsən? Deyirəm, hə. Erkəkli çilidir. Hə, erkəkli çilidir.